Gecəyə bir şeir söyləsəm, eşidərsəm mi? Məsələn, qış gecələrində, şaxtalı qaranlığın arasındakı o misra, isidərmi səni? Yanvarın qan donduran sazağında, göydəki ulduzları gördün mü? Ya da onlar, ulduzdur mu? Donmuş qar dənəciklərini oxşatdım, sənin xəyalınca. İndi zamanın belə bizə uduzacağı bir məsafə uzaqlığından yazıram sənə. Amma biz zamandan daha çox, məsafədən daha çox insanlara uduzuruq. İnsanlara. Bax, bax, o ulduzların arasında mütləq 4 parlaq ulduz var. 4 parlaq ulduz. Bir-birinə zillənmiş parıltıları, baxışları nə zamana uduzublar, nə məsafiyə, nə də ki, insanlara. Amma onlar da uduzublar, gilən arım, uduzublar onlar da. Ruh payız, adı payız şairlərin misralarında. Şaxtaya dözümsüz ümidlər pəncərənin çöl tərəfindəki buz bağlamış naxışlar kimidir. Sən sobanın isitdiyi otağında, təkliyini qucaqladığın yatağında üşüyürsən, işığı da söndürməzsən, bilirəm. Hardan bilirsən deyə soruşma. Eyni ovqata köklənmiş şairlərin təkliyində işıqlar həmişə yanır, ürəkləri kimi. Aç pəncərəni. Sobanın isitmədiyi içindəki yanığına göydəki 4 parlaq ulduz bir sərinlik çiləsin. İsinsin buz tutmuş yollar. Pəncərənin çöl üzü, zaman, aramızdakı məsafə, bir də sevgiləri anlamayan insanların rəyi. Gözlərini qapa, bədərin bir nəfəs ver yanvarın ciyərlərinə. Dünya sevgi ilə esinsin. Mən inanıram, gilən aram, inanıram. Gecə bir şeir söyləsəm, eşidərsən mi? Məsələn, qış gecələrində, şaxtalı qaranlığın arasındakı o misra, isidərmi səni? Yanvarın qan donduran sazağında, göydəki ulduzları gördün mü? Ya da onlar, ulduzdur mu? Donmuş qar dənəciklərini oxşatdım, sənin xəyalınca. İndi zamanın belə bizə uduzacağı bir məsafə uzaqlığından yazıram sənə. Amma biz zamandan daha çox, məsafədən daha çox insanlara